Ömürən surətli qatara oxşuyur, ömürən surətli qatara oxşuyur, ömürən surətli qatara oxşuyur. Ömürən surətli qatara oxşuyur, ömür tirəzlik telefon. Ağa bizə buyur da qardaşım, qapı burdandır, alqışlayalım ağa bizə. Qardaşın bizi yandırırsan, yaxırsan, hara axırdırlarsan, ora axırsan. Ayağı sən oradan naxmış baxırsan, palatqanın qırağı hasara oxşuyur, palatqanın qırağı hasara oxşuyur. Ömürəm qürətli qatara oxşuyur, ömürəm surətli qatara oxşuyur. Sən bu bağırsan, anda çatırsan, elə deyimi bəlkə başqa baxırsan. Oradan baxanda sən də baxırsan, sənin də gözlərin radara oxşuyur. Radara oxşuyur, ömürən surətli qatara oxşuyur, ömürən surətli qatara oxşuyur. Əmək xanamı gəlin deyək bir təhər, bu kətdə meydanlar olubdur şəhər, meydan olub bu kətdə axşam səhər. Əmək xanamı ədiyənlər dört nəfər, çox olanda qarğa bazara oxşuyur, çox olanda qarğa bazara oxşuyur, ömürən surətli qatara oxşuyur. Meydana atılmışam mən genə, bu meydana atılmışam mən genə, şairləri sıxmalıdır mən genə, bir dənədir, bir dənədir, bir dənə. Diyan görək mənim də var istərim, bugün mənim esmi gecək istərim. Yaxşı görmür burdan mənim gözlərim, bir kərimə obri vuqar oxşuyur, bir kərimə obri vuqar oxşuyur. Bədman olan dəhirdə pərcar olmaz, bədman olan dəhirdə pərcar olmaz, nədə söz sənətdə sənətkar olmaz, hər oğlandan aşı bəxtiyar olmaz, olsun üzündə bəxtiyara oxşuyur. Olsun üzündə bəxtiyara oxşuyur, ömür sürətli bir qatara oxşuyur. Baxacaqsan biraz buz günən dayaz, mənə ilişmə başından deyər qafaz. Güya hacıdır hacı çox qılır namaz, gözlərinə baxın xumara oxşuyur, gözlərinə baxın xumara oxşuyur, ömür sürətli qatara Nöşdəmirsən onda azara oxşuyur, nöşdəmirsən onda gəlib mənim ürəyimi dağ eləmə, sənin nuri əlimdə bayraq eləmə, ayağa Mirzə Kərimə çox dalaq eləmə, Kərim qarşımızda divara oxşuyur, Kərim qarşımızda divara oxşuyur, ömürən surətli qatara oxşuyur. Ömürlərdə bu cür nə dillənmişəm, Kürdaxanda gəlmişəm, əylənmişəm, mən bu toya baxıb qərara gəlmişəm. Ömürəm xurətli qatara oxşuyur. Lapuların məntiqi məhləb gəlib, lapuların məntiqi məhləb gəlib, müsəlmanın dininə məhsəb gəlib, bizim bu şairlərin baxtəb gəlib, sanki bağlı qıfla asara oxşuyur, bağlı qıfılda lapa asara oxşuyur. Mən demirəm burda siz soruqursuz, mən demirəm burda səhv buraxırsız, ağam Rizəyə siz qabaqdan baxırsız, profildən baxın xiyara oxşuyur, profildən baxın xiyara oxşuyur, ömürən surətli qatara oxşuyur, ömürən surətli qatara oxşuyur. Ömürən surardı belə qatarlar, olmayacaq bu günləri qumarlar, yadda saxla eləmçikini xiyallar, bu yerlərin gedigi nahara oxşuyur, bu
şu sözü var deyir. Kime verilib burada ixtiyar deyir. El Nur Ağa Mirzəyə xiyar deyir. Çıxmayıb məhlədən kənara oxşayır. Çıxmayıb məhlədən kənara oxşayır. Qəqəş bilmirəm nədir ki qərarım. Ağa Mirzə laf sənin iftixarım. Bilmirəm nəyi pisdir ki xiyarım. Bəlkə azlara zəhrimara oxşayır. Bəlkə azlara zəhrimara oxşayır. Ağam Mirzə qalmayacaq dala. Kim ki hörmət eləmir asad dala. Özüm ölüm sənin tuvara oxşayır. Həmin adam valla tuvara oxşayır. Həmin adam valla tuvara oxşayır. Yaş gəldi seylənir bağımız. Yaş gəldi seylənir bağımız. Solur payız gəldi bu torpağımız. Solur payız gəldi bu torpağımız. Sanki bizim inan ömür demek üçün burada ürək görmürəm, Ağa Mirzəyə bir də kömək görmürəm. Ustonun üstündə çiçək görmürəm, mənim babam yatan məzara oxşayır. Mənim babam yatan məzara oxşayır. Mənim babam yatan məzara oxşayır. Ha, səhvim olan kimi üzmə vurursan, səhvim olan kimi üzmə vurursan, otur dedim dur deyəndə durursan, nərd oynayan vaxtı üzmə durursan. Gəlib kürdə xaya düşübdü Elnur. Ağa Mirzə deymə şübdü Elnur. Adı kasıbdı amma kubara oxşayır. Adı kasıbdı amma kubara oxşayır. Kətli yar edirsə onun öz işiydi. Elnur xiyar dedi onun öz işiydi. Belə söz demək onun da vərdişiydi. Rəhmətli dayısı zor kişiydi. Bu öz dayısına bax bekara oxşayır. Bu öz dayısına bax bekara oxşayır. Surətdə qatara oxşayır. Mənim də surətdə qatara oxşayır. Mənim dayımın sözünü öyrənmisən, naval gəlmisən belə dillənmisən. Əlimi görmüsən belə şəksənmisən. Barmaqlarım mənim makara oxşayır. Barmaqlarım mənim makara oxşayır. Ay ki mən də həzz alıram qatarla. Ay ki mən də həzz alıram madarla. Mən də söz deyirəm bu iftixarla. Barmaqlarımı göstərib deyir makarla. Amma mədəni deyib kubara oxşayır. Mədəni söz deyəndə kubara oxşayır. Qarbına nə olubdu qatara oxşayır. Ömrən surətdə qatara oxşayır. Ömrən surətdə qatara oxşayır. Başına nağara oxşayır, Elnurun da başına nağara oxşayır. Dur ve gidən sən de mənim qəstimə, toxunmayın bugün mənim şəstimə. Adamın ödür tikləmisən üstümə, sən Allah rəhd elə bu radara oxşayır. Sən Allah rəhd elə bu radara oxşayır. Sən Allah rəhd elə bu radara oxşayır. Əyləşib bu tahirin sağında, əyləşib bu tahirin sağında. Bak yaşayır öz ana torpağında. Ağamizə bax öz söz barında, ağamizə bax öz söz barında. Bir dənə köklü bax sinara oxşayır, bir dənə köklü o sinara oxşayır. Qızışdırın bu günləri meydanı, mən görürəm səliqəni səhmanı. Tahir bizim görüm sağ olsun canı, Nizamidan bu yadigar oxşayır, Nizamidan bu yadigar oxşayır. Nizamini vəsv eləyir tam sizə, rivayilər gərəkdir xəyyam sizə. Bir dənə o qoyubdu ilham sizə. Bilməm üstü sıxır bu xara oxşuyur. Bilməm üstü sıxır bu xara oxşuyur. Ürəyimiz də var kim deyir qorxarıb. Ürəyimiz də var kim deyir qorxarıb. Biz muzeyi boya qalanda alçayıq. Bu fanı dünyada hamımız dustağıq. Bu fanı dünya dört duvara oxşayır. Bu fanı dünya dört duvara oxşayır. Ömrən surətdi qatara oxşayır. Ay bunun canlı mənəm salan lərziyə. Ağa Mirzə qol çəkibdi ərziyə. Gələn kimi od qoydum Ağa Mirzəyə. Biraz küstülənsə pacara oxşayır. Biraz küstülənsə pacara oxşayır. Ömrən surətdi qatara oxşayır. Ömrən surətdi qatara oxşayır. Ömrən surətdi qatara oxşayır. Mərdanın üzündəki məna nədir? Bilir yaxşı nədir ya əvanədir? Bilir yaxşı nədir ya əvanədir? Dəvəsi ölüb gəmsi batıb ya nədir? Qaşqa bağlıdır cadugara oxşayır. Qaş
Söhbeti məlumdur ki, olan bunun hürməti məlumdur ki, Tuçlu dəqiq milleti məlumdur ki, nə Mangola, nə diki Tatarı oxşuyur, nə Mangola, nə diki Tatarı oxşuyur. Eldurun hər söhbəti ilhaqlıdır, bilən bilir nə səhvidir, tablıdır, Azəridir, əsli və adamlıdır, bu da elə bilir ki, kənara oxşuyur, bu da elə bilir ki, kənara oxşuyur. Eldur səni ilə küsübdür, barışmır, Eldurdan başqası ilə yarışmır, Ağa Mirzə heç özündən danışmır, gözlərindən Mangol Tatara oxşuyur, gözlərindən Mangol Tatara oxşuyur. Nə Mangola, nə də ki Tatara oxşuyur, nə Mangola, nə də ki Tatara oxşuyur, həyətən surətdir Tatara oxşuyur. Görün bunun dövlətini varmı, tekrar dedi, aldım ixtiyarını, gördün necür tutdu mu tekrarını, Ağa dəmir kəsən mişarı oxşuyur, Ağa dəmir kəsən mişarı oxşuyur. Mənim bu xanım qapımdan keçir, mənim bu xanım qapımdan keçir, Rami yaşasın qapımdan keçir, Rami yaşasın qapımdan keçir, söz deyir ki yetdi qapımdan keçir, o qədər qaralmışam zaqara oxşuyur, o qədər qaralmışam zaqara oxşuyur. Bu Mihay, bu Eldurun var sənətdə izləri, mən demərəm adə təkrar sözləri, Amirzən parıldayır gözləri, qaranlıq yollarda fanara oxşuyur, qaranlıq yollarda fanara oxşuyur, ömrən surətdi qatara oxşuyur, ömrən surətdi qatara oxşuyur. Mən beynimə hər nə yazılıb silmirəm, həyatım boyu heç də dəyişilmirəm, həyatım boyu heç də dəyişilmirəm, qal qol qatar idim bunları bilmirəm, ayağa sən düdücüva o vara oxşuyur, ayağa sən düdücüva o vara oxşuyur. Sözünü bular ay baba atmır mənə, sən ne deyirsən baba batmır mənə, sənin demək xanına da çatmır mənə, bu da bax nağıl boz oxşuyur, bu da bax nağıl boz anara oxşuyur, bu da bax nağıl boz anara oxşuyur. Bizim Eldur sanki yüzük qaşdıdır, Tatar sözü bəlkə iki başdıdır, Ağam izlə toq əlim bir yaşdıdır, Qumru gözə dağzı bədərə oxşuyur, Qumru gözə dağzı bədərə oxşuyur. Əl mən də sənin üçün qurarım cədvəli, sən mənim üçün qurma günün gəli, bu mərdanım oğlu əvvəli, deyirdilər yasda qərara oxşuyur, deyirdilər yasda qərara oxşuyur. Ağam izləni salmayıram hürçüyə, yan zəlib diyetim, yan gəlib diyetim düşüb Türkiyə, Ağam izləni salmayıram Türkiyə, İbrahim ki aldı getdi Türkiyə, Günel dəyişilibdi Tunara oxşuyur, Günel dəyişilibdi Tunara oxşuyur. Aaa, bizimlə qarşıb qeyniyə bilmir, dil dodağını arada çeyniyə bilmir, İlham mənə heç nə eyliyə bilmir, İlham mənə heç nə eyliyə bilmir. Sidara oxşuyur, dağladı bər ayağı sidara oxşuyur. Ərəzə bir yerdə qaratmışsınız mafiyə, mən bilmirəm kim tutubdu qafiyə, mən deyirəm bunlar edir müdafiyə, bunlar Ağa Mirzəni edir müdafiyə, bunlar hamısı ivaratara oxşuyur, bunlar hamısı ivaratara oxşuyur. Ömrən surətdi qatara oxşuyur, ömrən surətdi qatara oxşuyur. Elur mənim üzmə bugün külmədi, ağlayanın göz yaşını silmədi, dedikləri qafiyyəyə girmədi, neysə başqa repertuvar oxşuyur, neysə başqa repertuvar oxşuyur. Düşüb fıskırı mən Cavməd Alizam, qolla gedib bir Əmməd Alizam, yollayaram bunlar Naməd Alizam, İlham padişahdı zafara oxşuyur, İlham padişahdı zafara oxşuyur. Sənəti dərindən bilmir, Elur sənin əhvalına gülmür, ayaq varatar girir, repertuar girmir, repertuar girir, varatar girmir, məncə sən dediyin şuara oxşuyur, məncə sən dediyin şuara oxşuyur, ömrən surətli qatara oxşuyur, ömrən surətli qatara oxşuyur. 5 gün niyə gəlmişik bu dövrənə, döşüm sizi gedir insan insana, Türkün neyliyəcək bugün aslana, ömrü boyu zəif şara oxşuyur, ömrü boyu zəif şara oxşuyur. Bunların bilinmir nədir məsnəbi, mən kənd uşağıyam, bunlarsa əcnəbi, mən şairəm, amma bunların təbi, çim buraxan aksesuara oxşuyur, çim buraxan aksesuara oxşuyur. Aksesuara oxşuyur, ağara oxşuyur. Buyur, həzə. Ağa Mirzə hər gün burada.
Bəli, bəli. Mən indi birinci dəfədir gəlirəm də. Nə vaxtdan da qururlar məni toylarda. Elnur da bizim qardaşımızdır. Hamı qardaşımızdır. Aqsaqqalımız da, ustadımız da. Bəli, bəli. Ağa Mirzədir. Ağa, söz səndir. Nə ürəyin istəyir, nə ürəyin? Birazdan deyərik da ona, o deyilir. DJ, hanı? Birazdan deyərik, qadovalaram birazdan. Mən hamınızı salam deyirəm, mən gecikdiyimə görə hamınızdan özür istəyirəm. Emin mənim bacı oğlumdur, Elminin mən xətirini çox istəyirəm. Həqiqətən çox istəyirəm. Can, can. Emin çox panyatqalı oğlandır. Yaxşı da meyxana deyir, Allah bayrama can sağlıb. Xaş edirəm, bayramı alqışlayaq o. Bir də mənim burada qardaşım var, sahib. O hər yanda deyir ki, mənim babamdır Amirizə, sahib mənim də nəvəmdir. Sahib axır vəxtlər çox meyxana deməsə də, haçan lazım olan yerdə meyxanasını da deyir, sözünü də deyir, qabiliyyətini də deyir. İndi mən qulluğunuzda meyxana ilə hazır. Bəlkə bir nəfərlə tək-bətək deyim mən bir an. Yox, yanımda. Ağa Mirza, şahidlə mi? Dayda, nə adamdan benim ulaşım? Dayda, ay dayda. Can. Həmişə bacı oğlu deyirsən mən, bir dənə xahişim var səndən. Mərdanla deyirəm. Əmr elə. Yo, yo, estağfurullah, mən küməm səndən. Biz kimik, biz neçiyik, məclis onun məclisidir. Sağ ol, ağa. Rəman, necəsiz? Dayda, bir dənə Mərdanla deyirəm, gözüm üstə, Mərdan mənim əmim oğludur, kiçiyimdir. Sonra bir dənə Elnurla deyərsən, xahiş edirəm. Yo, bir dənə Mərdanla deyir, sonra Elnurla. Qardaşlar belə təklif edir. Bir də alqışlayaq onları qardaşlarımızın. Ağa Səlimin yanına bir dənə kişi gəlirdi, çox danışandı. Yarım saat danışıb ağa Səlim də tələsir. Deyir, bunu saxla bu sözü yadında, qoy bursunu söhbət edeyim. Deyir, hələ obrisini də söhbət edəcək sən. Hə, deyərik. Bayram mənim qardaşım, böyük qardaşım, bayramı mən çox istəyirəm. Bayrama Allah bir dənə ürək verib ki, Can, can, can.